Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün tanınmış prodüser Oktay Əliyevin ölümü hər kəsi, eləcə də sənət dostlarını məyus etdi. Onun ölümü sosial şəbəkələrdə də müzakirə olunmağa davam edir. Oxu24.com xəbər verir ki, tanınmış aparıcı Turan İbrahimov Oktay Əliyevin dünyasını dəyişdikdən sonra yaxınların pərişan vəziyyətdə mediada işıqlandırılmasına etirazını bildirib. Vəsiyyətimdir. Mən öləndə heç bir media orqanı nə evimin həyətində, nə evimin içində, nə də qəbrimin üstündə görmək istəmirəm. Doğmalarımın pərişan vəziyyətini çəkib yayanların isə indidən Allah bəlasını versin. Haqqımı həlal etmirəm.